Mustafa Yılmaz Rebbaşı Şerbaş Polis İdaresinin istintak idaresine davet olmuştu şahit kimi. Cinayet Məcəlləsinin 206.3.2 bir grup şəxsdə, 51 olan bir grup şəxs tərəfində qaçaq malçılıq cinayeti törətməkdə şübhəli bilinərək saxlanıldı. Gərginlik, qorxu demirəm ki, sıfırdır. Yox, mən çox yaxşıyam. Yox, ilk belə o onunla danışandan sonra birinci mənə gülməli gəldi ki, aha, vəsio, mənim sıram gəldi və mən gedirəm. Amma sonra biraz belə artıq planlamağa başladım, nə qədər vaxtım var, nə eləməliyəm və bu eləməli olduğum şeylərin də hamısı dediyim kimi hazırlıq məsələləri idi. Mənim üçün əslində başqa yol yoxdur deyə düşünürəm. Mən ümumiyyətlə başqa alternativ haqqında fikirləşməmişəm ki, bəs hə, davam eləməyim, ya da dayanım, ya da uzaqlaşım. Bunu necəsə bəyan edeyim ki, mən artıq ümumiyyətlə heç jurnalistikada deyiləm. Məncə davam eləmək lazımdır hər hansı bir şəkildə və məncə qarşımızdakı adam, yəni belə deyim də, bu sistemdəkilər görməlidir ki, onlar nə qədər nə eləsələr də həbsə, Nərgiz kimi gülə-gülə gedənlər var, Sevinç kimi həbs olunacağını bilə-bilə ölkəyə qayıdanlar var. Heç kim deyə bilməz ki, mən qorxmuram, amma içində az, çox, bu biraz dəyişik ola bilər. Amma yəni bu qorxuya rəğmən bunu necəsə içində bastırıb və davam eləyə bilirsənsə, yəni mənim üçün ancaq bu tərəfdən fikirləşirəm ki, mən də əgər içimdə hansısa bir qorxu qığılcımı yaranıbsa belə bunu necəsə bastıra bilmişəm. Bunu bastıra bilməyimin həm də səbəblərindən biri həmkarlarımın həbsindən yaranan qəzəb hissi olub ki, yəni niyə həbs olunurlar və onlar həbs olunmamalıdırlar. Hazırlıq mərhələsində əslində mən çoxdan başlamışam. Mənim siyahım və s. hazırdır. Makyaj vasitələrini ya da belə baxım kremlərini falan ona saydım ki, məndə bunlar var, bunları mütləq qoyarsan. O da güldü ki, yəni bu pomadanın, nə bilim linerin, bunların deyil sırasıdır. Heç mən dedim ki, hə də, yəni mən istəmirəm ki, məhkəməyə çıxanda onların qarşısında pərişan halda görünəm. Saçlarım dağınıq, belə gözlərim falan qəribə bir şəkildə görünmək istəmirəm. Ona görə bunlar mənim üçün mütləqdir. Bugün məni həbs eləyə bilərlər. Məndən əvvəl Sevinç Vaqif qızını həbs eləyiblər, Nərgiz Absalomovanı. Onlar da həbs olunan ilk jurnalist deyillər, təbii ki. Bu da onun göstəricisidir ki, yəni həbslər müstəqil jurnalistlərin fəaliyyətini dayandıra bilmir, dayandıra da bilməyəcək. Əgər hədəf Abzas Medianın işini tamamilə dayandırmaq, belə deyim, əl qolunu bağlamaqdırsa, ümumiyyətlə nəfəs almaq yer buraxmamaqdırsa, ola bilər, bəlkə bunu necəsə eləyəcəklər. Təbii ki, Abzas Medianın adı, gördüyü işlər qalacaq, həmin şəxslərin niyə həbsdə olduğu hamı tərəfindən bilinəcək. Amma sabah başqa bir media çıxacaq, başqa bir adla, amma yenə də Abzas Medianın ya da başqa müstəqil mediaların gördüyü işi davam eləyəcək onsuz da.